intensiv yağış nəticəsində ölkədə bir sıra fövqəladə hadisə baş verib. Paytaxt Bakıda bir neçə körpünü su basıb, məktəb binasının hasarı uçub, bir neçə avtomobil və avtobus su altında qalıb. Bundan əlavə bir sıra təhsil ocağında da problemlər yaşanıb. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında yağış suları tavandan içəri axıb. Bu hadisə Azərbaycan Dövlət Pedagoji Universitetinin 3-cü korpusunda da baş verib. Yağış suları auditoriyadakı partaların üstünə tökülüb. Baş verən hadisələrlə bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, Bakı şəhəri və Abşeron rayonu ərazisində su basmış ərazilərdə müvafiq təhlükəsizlik tədbirləri görülür. Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti, Xüsusi Riskli Xilas Etmə Xidməti, Mülki Müdafiə Qoşunları, Kiçik Həcimli Gəmilərə Nəzarət və Sularda Xilas Etmə Dövlət Xidməti və Bakı Regional Mərkəzinin qüvvələri tərəfindən fasiləsiz olaraq su basmış yerlərdən suyun çəkilərək kənarlaşdırılması, köməyə ehtiyacı olan vətəndaşların təxliyəsi və digər zəruri təhlükəsizlik tədbirləri həyata keçirilir. Tədbirlər çərçivəsində ümumilikdə 31 nəfər vətəndaş təhlükəsiz əraziyə təxliyə edilib. Hazırda bir sıra ünvanlarda əməliyyat davam etdirilir. Əlavə məlumat veriləcək.